Dəyərli izləyicilər, hər birinizi xoş gördük. Mən bu günlər sizi Masazır qəsəbəsindən 3 mərtəbədən ibarət 6 qarajda olan həyət evini çəkib təqdim edirəm. Gördüyünüz bu evin sənədləri paket kupçadır, 6 qarajlı, təmirlidir. Həyət yanı ölçüsü 2 torpaqla bir yerdə 2 sot yarımdan da biraz çox yerləşir. Deməli, həyət evimizin mərtəbələr arası monolitdən istifadə olunub. Dəyərli dostlar, ev sahibi ilk öncə durub qiyməti axıra saxlamıram. Qiyməti 150 min manatdan qeyd eləyib. Qiymətdə endirim də olacaq. Yenə də deyirəm, mərtəbələr arası monolitdən istifadə olunub. Ev paket kupçadır, torpağın da evində kupçası var. Girən kimi sol tərəfdə bizi belə bir kuxuna qarşılayır. Ölçülər kifayət qədər genişdir. Pəncərəsi öz həyətinə baxır. Çox gözəl panoraması var. Əsas yola yaxındır, marşrut yolun qapısından keçir, məktəbə yaxındır. Dəyərli dostlar, bu da bizim qonaq otağımız yerləşir. Burada da həmişə kimi dediyim, qeyd elədiyim kimi qarşısı pəncərələrin açıqdır. Bacardığınız qədər bağlı qapalı evləri seçmişim də heç eləmirik. Burada sanuzel yerləşir. Hər mərtəbədə sanuzel var. Bundan əlavə olaraq yuxarıda da qeyd olunduğu kimi yuxarıda da sanuzel yerləşir. Mərtəbələr arasında yerləşib pilləkən betondan istifadə olunur. Qalxan kimi ikinci mərtəbədə sol tərəfdə yenə bir sanuzel yerləşir. Kimə maraqlı olsa səhifədə nömrələrimiz qeyd olunur. Zəng edib əlaqə saxlaya bilərsiniz. Dostlar, yuxarıda 3 otaq yerləşir. Bax, bir belə bir ölçüdə bir yataq otağı, ümumi sahəsi hardasa 20-25 kvadrat olar. Buradan dəhlizə çıxış, balkona çıxış. Və bu Masazırın ən gözəl panoraması. Həyəti də gördüyünüz kimi ölçülər kifayət qədərdir. Bir neçə maşın yerləşdirmək olar rahatlıqla. Sənədlər də paket kupçadır. Digər bir yataq otağımızı çəkib sizə təqdim eləyək. Burada da yenə də gördüyünüz kimi ölçülər də kifayət qədər genişdir. Aboylarında da yüksək zövqə üstünlük verilib. Yer döşəmə laminatdır. Digər bir yataq otağı hər halda ki, üç aslı nəzərdə tutulur. Bax, bunun da qarşısı açıqdır pəncərələrinin. Ümumi götürəndə bugünkü gündə Masazırda fantastik qiymətlə qoyulmuş evlərdən müqayisə eləməyə dəyməz. Dəyərli dostlar, çox sağ olun. İnşallah Allah alana da satana da xeyir versin. Marşrut xətti göstərdiyi düz qapının ağzından keçir. Qiymət 150 min manat start olaraq qeyd olunur.